gəlirlər, eşitərlər ki, haradasa, dünyanın ən məşhur 3 universitetindən biri. Həmən sualı veriblər onun müəllim professor heyətinə. 80% ona cavab verə bilməyib. O suala uşaq bağçasında uşaqların 80%-i düz cavab verib. İstəyirsiniz o sualı deyim? Deyim. İngilis dilində idi o sual, mən onu tərcümə etdirdim. Estağfurullah, Allahdan böyükdür, şeytandan pisdir. Varlıda yoxdur, kasıbda var, yesən, ölərsən. İcazə verib bununla da çıxışımı qutaram, amma demək istədiklərimi çox uyudur. Təhsil sistemini istəyəcək düşüncə formalaşdırır və bununla biz nə qədər əslində inkişafımızı rəngirik, onu bilsək. Və strategiyamızı dəyişdik. Bizim uşaqlar dünyaya meydan oxuyar. Çünki hələ Fuhal İbrahimbəyev, Azərbaycanın ilk psixiatr psixoloqu sübut eləmişdi ki, və bəlkə də ona görə də depressiya oldu. Azərbaycanlı uşaqların təfəkkürü digər uşaqlarla müqayisədə qat-qat fərqlidir. Keşke o fərqimizdən, o üstünlüyümüzdən istifadə edə biləydik. Bax, bu məsələdə çox qəribə məsələdir. Bu məsələni də deyim, yaxşı, icazə verirsiniz, Sədarət. Dünya, İkinci Dünya müharibəsində nəyə fikir verirlər? Təyyarələr gelir, bombardıman edir, qayıdır aeroport, aerodroma. Baxırlar ki, bütün təyyarələrin, qayıdan təyyarələrin, çoxsunun zədəsi, baxın, quyruğunda, qanatlarında və qanatlar arası yerdədir. Qayıdan təyyarələrin hamısında yaralanan yerlər bunlardır. Sonra konstruktorlara sifariş verirlər ki, təyyarələrin zirehini möhkəmləndirmək lazımdır. Sizcə, haranı möhkəmləndirdiniz? Vurulan yerlər, eləmi? Tam əksinə. Baxın, bu vurulan yerlərdən zədə alan təyyarələr qayıdıb. Biz qayıtmayan təyyarələr haqqında düşünmədik. Başqa yerdən zədə alan təyyarələr, onlar qayıtmayıblar. Bunlar qayıdıblar. Deməli, baxın, stresiv düşüncə nədir? Biz uşaqlarımızı nəyə öyrədirik? Stresiv düşüncəyə. Mən hamınıza təşəkkür edirəm. Vaxtınızı aldığım üçün. Vaxtınızı halal edin. Ömrüm mühəmmətliyə də arzulayıram. Mən əminəm, həqiqətən əminəm ki, Azərbaycan təhsili bugünkü günə qədər əldə etdiyi nailiyyətləri bundan sonra da davam etdirəcək. Və indi bizim xaricə təhsil alan tələbələrimizin uğuru bunu deməyə əsas verir ki, mən onlardan daha çox ünsiyyətdə olan bir adam kimi deyirəm. Bizim təhsilimiz hər cəhətcən gələcəkdəki problemlərimizin ötəsindən gələcək. Amma biz yaxşı şəxsiyyətlə yetişdiririk. Aprel döyüşləri onu göstərdi ki, Azərbaycanın təhsili əsr vətəndaş yetişdirməklə məşğuldur. Amma bunu daha da artırmalıyıq. Bu işdə hamımıza uğur və qədər üçün. Təşəkkür edirəm. Asaq müəllimin də bir məlumatı vardı. Onun qərarı aldı ki, onu fasilədən sonra eləsin. O zaman kim ki yemək yiyəcək, duş olsun, yemeyənlər də havada biraz yarışə bilərlər. Saat deməli, neçədə başlayırıq? 2-də başlayırıq, hə? Mən cümləyək. Duş olsun. Yenə də ömrümüzü gül çiçəklər bəzədi, dünya köhnə dünyadır, sevgiləri təzədir. Görüşə gedəni var, görüşdən gələni var, kövrəli bağlayanı, ürəkdən güləni var. Dağlarda qar əridi, qışın üzü yazadı, dünya köhnə dünyadır, sevgiləri təzədir. Çəmənlərə şeyh düşür, sırğa taxır çiçəklər, çiçəkləri gülərlər çəməndən dərəcəklər. Hər çiçəyin ünvanı bir gülüzlü qızadır, dünya köhnə dünyadır, çiçəkləri təzədir. Biz əslində bu köhnə dünyanın içərisində bu işləri görürük. Təhsil işini, elm işini və inteqrasiya işini və s. və eləxir. Dəyişən əslində bizik. Dünya elə həmin dünyadır, dəyişən bizik. Texnologiyalardır və s. və eləxir. Mənim məruzəm humanist tərbiyə mədəniyyətidir. Təbii ki, mən humanist tərbiyə mədəniyyəti çox şaxəli bir məsələdir. Bunu daha çox ədəbi, bədii materiallar üzərində sizinlə bölüşməli olacaq. Əslində, dünya insanların qəlbinə görə işıqlanır, nurlanır.
Amma dünyanı işıqlandıran, nurlandıran həm də ədəbi bədii materiallardır. Oxuduğumuz bədii kitablardır. İnsanlar həm elm əsərləri oxuyurlar, həm bədii əsərləri oxuyurlar. Elm əsərləri oxumasalar insanlar nadanlıqdan o yana gedə bilməzlər. Elm əsəri insanlardakı nadanlıq keyfiyyətlərini itirib batırır. İnsan kamilləşir. Bədii əsərlər isə insanlarda ümumiyyətlə humanizmi yaradır, insanlarda lovğalıq hisslərini uzaqlaşdırır, insanlarda o bizim hər birimizin gündə qarşılaşdığımız və qarşılaşmadığımız xoşa gəlməyən keyfiyyətləri uzaqlaşdırır. Buna görə ədəbiyyat ən böyük mədəniyyət faktorudur. Ədəbiyyat ən böyük tərbiyyə vasitəsidir. İnsanın kamilləşmə vasitəsidir. İnsanın ədəbi bədii zövqünün formalaşması üçün ən dəyərli qaynaq ədəbiyyatdır. Amma ədəbiyyatdan biz humanist olmaq üçün iki istiqamətdə istifadə edirik. Bir, orta məktəbdə ədəbiyyat materiallarından istifadə. Bunun özü ayrı bir problemdir. Orta məktəbdə ədəbiyyat materiallarının səviyyəsi necədir? Mən yeri gəlmişkən deyim ki, mən burada bəzi ədəbiyyatçıları gördüm. Humanist mədəniyyətin formalaşmasında ədəbi bədii materiallar. Orta məktəb materiallarında çoxlu qüsurlar var. Bu ayrı bir söhbətdir. Gəlirəm ikinci geniş mənada bizdə humanist hissləri ədəbi materiallar formalaşdırır. Hər birimizin sonradan oxuduğumuz bədii əsərlər. Geniş mənada teatr, kino, televiziya verilişləri, geniş mənada kütləvi informasiya vasitələri və s. ilə ilaxır. Biz informasiya qəbul edirik. Bizdən asılı oldu və ya olmadı. İnformasiyanın ən anlaşıqlı dildə ötürən mənbə ədəbiyyatdır. Çünki ədəbiyyat bütün kütlənin zövqünə köklənir. Bunun üçün intellektual səviyyəli olmağa o qədər də ehtiyac yoxdur. Fəlsəfə və elm əsəri oxumaq üçün elit bir təbəqə nümayəndəsi olmalısan, intellektual səviyyən olmalıdır. Bədii əsəri oxumaq üçün yetər ki, bədii zövqün olsun və yetər ki, oxuyasan. Ona görə istənilən bir informasiya daşıyıcısı üçün bədii əsərlərin oynadığı bir rolu ikinci bir mənbə, ikinci bir qaynaq oynaya bilmir. Və ədəbiyyat materialları içərisində ən çox rol oynayan şifahi xalq ədəbiyyatının materiallarıdır. Biz bugün iki mənada yanaşdığımız, yəni orta məktəb materiallarında proqrama daxil olan ədəbi bədii materiallar necədir, dünya ədəbiyyatı necədir, çoxlu problemlərlə qarşılaşır. Elementar bir məsələni deyəcəm. Biz şifahi xalq ədəbiyyatı nümunələri, burada o slayt humanist tərbiyədə şifahi xalq ədəbiyyatının rolu. Orada atalar sözlərinin, zəl məsələlərinin, hikmətli ifadələrin, nağılların mahiyyətinə vara bilmirik. Biz məktəblərə, dərsliklərə daxil elədiyimiz nağılları nağıl kimi daxil edirik. Onun mövzu və ideyasını aça bilmirik. Halbuki, mövzu və ideya açılışı insanı tərbiyələndirir, insanı humanist edir, insanı dünyəviləşdirir, insanın zövqünü formalaşdırır, mənəvi cəhətdən kamilləşdirir. Mən istənilən həm Azərbaycan ədəbiyyatına, həm dünya ədəbiyyatına müraciət edə bilərəm. Vaxt qıtdı, məsələn, dünya ədəbiyyatına müraciət edirəm. Bir ərəb nağılı, çox yığcan bir nağılı, alim və dənizçi. Görün, burada nə qədər humanist düşüncə var, məni ortalığa qoymaq var. Alim və dənizçi səyahətə çıxırlar. Bu zaman alim dənizçiyə sual verir ki, sən qramatikanı bilirsən, deyir ki, mən qramatikanı bilmirəm. Alim ona qayıdır ki, sən həyatının yarısını itirdin. Biraz dəniz səyahəti davam edəndən sonra böyük bir fırtına baş verir. Fırtına baş verəndə bu zaman dənizçi alimə sual verir ki, bəs sən üzməyi bacarırsan, deyir yox. Onda deyir, sən bütünlükdə həyatını itirdin. Biz əslində insanları tərbiyə edərkən, daha doğrusu şagirdləri tərbiyə edərkən, bağçadan yüz oyana, bunların həyatda lazım olan bilgiləri əldə etməyi istiqamətində işi qura bilirik. Bax, biz bu nağılın özünün mahiyyətini kitablara, dərsliklərə gətirib uşaqlara başa sala bilirik. Biz adi, bax, bir əlimizdə 5 barmaq var. Hər barmağın öz funksiyası var. Amma bu barmaqların hamısı biləyə xidmət edir. Baş barmaqda, şahadət barmaqda, uzun barmaqda, atsız barmaq, xəzinə barmaqda, çeçələ barmaqda. Bunların hər birinin funksiyası var. Hər birinin funksiyası var. Amma hamısının birlikdə funksiyası biləyi möhkəm edir. Hamısının birlikdə funksiyası biləyi sadəli, xoşbəxt edir.
Bütövlükdə bədəndə olan orqanizmlərimizin hər birinin yerli yerində olmağı bizi bir insan kimi xoşbəxt edir. Biz heç bu barədə fikirləşirik. Yəni, sözümün canı nədədir? Biz şifahi xalq ədəbiyyatı nümunələrinin özünü də, humanist tərbiyə mədəniyyətini formalaşdırmaq istiqamətində dərsliklərə düzgün qoyub düzgün təhlil eləmirik. Bu, çox vacib bir məsələdir. Bunu düzgün qoya bilmədiyimiz üçün humanist mən və humanist ego anlayışı açılır. Humanist mən, humanist ego anlayışı. Bugün dünya üçün təhsil sistemində ədəbi zövq baxımından humanist mən çox vacib şərtdir. Fərd olan hər bir şəxsin humanist mən olmalıdır. Bu özünə sual verməlidir. Mən kiməm? Vaxt qırdır mən deyirəm. Məsələn, ən böyük klassiklər. Bir müddətdən sonra özlərinin kimliyini ortaqladı bu qədər. İstəyir, biz olur. Mən kiməm bir yüksər ki, bir kətir, bir çərar, bir xanıma, taliyim, aşifəy, valın, gün, məxtim, yaman, nəmli əşkümdən, zəmin, məmli, nümdən, asıman, ahın aləm, nədək ki, peyvəsə, xəmqədli, kaman, tir, ahim, bir xədə, təsir, inaləm, bir cuman, müddəsil qəmxani isinəndə, yüz qəm mehman, müddəsil qəmxani isinəndə, yüz qəm mehman, mənim bu qəm dolu sinəndə, qəm bir qonaqdır. Yəni, humanist olan insan həzm eləməyi bacarmalıdır. O, mənini ortalığa qoymalıdır. Fərdi məni olan insanın artıq xalqın fərdi mənini yaratmağa doğru inkişaf olacaq. Xalqın fərdi məni olandan sonra millətin fərdi məni olacaq. Bütövlükdə bu mənlər fərdi egosun yaranmasına gedib çıxacaq. Bax, biz ədəbiyyatda humanist mədəniyyətin formalaşmasında bu istiqamətdə materialları düzgün öyrədə bilmirik uşaqlara. Dərsliklərə düzgün gətirə bilmirik. Mən bir misala yenə ədəbi vəli materiala müraciət eləməli olacaq. Məsələ, Cəlaləddin Rumidədir də. Bir evdə iki mənə ehtiyac yoxdur. İndi, adi bir materialdır. Məsələ, humanist pedagogikadan danışırıq. Humanist pedagogikanın tarixi bəşəriyyətin yarandığı gündən başlayıb gəlir. Onun rüşiyyəmləri gəlir. O, bir elmi məktəbə çevrilmək. Mən o işə qarışmıram. O, ayrı şeydir. Burada Amanaşvilinin adı çəkilir, bəli, məktəb yaradır. Amma insan yarandığı gündən humanist mədəniyyətlə nəfəs alır. Bilərəkdən və bilməyərəkdən. Cəlaləddin Rumi deyirdi ki, bir evdə iki mənə ehtiyac yoxdur. İki adam dostluq edir, bunun biri kordur. Kör bir gün gəlir, o biri dostunun qapısını döyür. Qapısını döyərkən dostu deyir, kimdir? Deyir, mən. Dostu qapını açır. Kör təzdən qayıdır, gedir, çox kör peşman olur. Fikirləşir ki, mən nə qəbahət elədim ki, bu mənim qapısını mənim yüzümə açmadı. Amma içəridə qapını açmayan dostu özünə təhlil verib deyir, mənim bu kör dostum çox xam adamdır. Mənim süfrəmin başında buna yer ola bilməz. Çünki bu mən dedi, ego dedi. Yəni, mən və sən anlayışını işlətməyin yeri var, məqamı var. Gedib həmin kör adam bir il fırlanandan sonra, dolanandan sonra təzədən gəlir, çox belə narahat vəziyyətdə ki, görəsən bunu, mən qapını döyəndən sonra kimdir sualına necə cavab verim? Qapını döyür, yenə qapını döyəndə içərdən onun dostu deyir, kimdir? Deyir, sənin könlünü alan sən. Qapını açır, deyir, bax, indi sən həyatı dərk edir. Bir evdə iki mənə ehtiyac yoxdur. Evdə biri mən olar, biri sən olar. Yəni, biz ədəbiyyat materiallarını humanist düşüncə ilə insanların mən, sən, o, biz, siz, onlar anlayışlarını nə zaman işlənməyinə doğru yönəldə bilmirik. Cəmiyyətdə humanist mədəniyyət bəzən çatmır ona görə ki, insanlar bilmir ki, nə zaman özünə mən deməlidir. Məni elə zaman deyir ki, onun çox vulqar eqoizm üzə çıxır. İnsanlar başa düşmür ki, səni nə zaman deməlidir, onu nə zaman deməlidir. Ona görə mədəni insan, mən, sən, o anlayışlarını, biz, siz, onlar anlayışlarını işlətməyin məqamını bilməlidir. Bu, humanist tərbiyə mədəniyyətindən irəli gələn məsələdir. Bu barədə bizim ədəbiyyatlarda kifayət qədər materiallar var. Biz bunları nə dərsliklərə gətirə bilirik, nə də açıq etiraf edirik. Bunları mən yenə hamının yəni marağında olar, amma ədəbiyyat müəllimlərinin daha çox marağındadır ki, biz bunları şagirdlərimizə düzgün ideyasını öyrədə bilmirik. Məsələ, ağıl və nəfs məsələsi var. Bir yerdə ki, nəfs var, orada eqoizmi güclü olacaq. Eqoizmi güclüdürsə, nəfs güclüdürsə, artıq orada fironluq yaranacaq.
Fironluq güclüdürsə, artıq orada bütləşmə gedəcək. Bütləşmə güclüdürsə, artıq orada qarşı tərəfə hörmətsizlik yaranacaq. Orada humanizm axtarmağa ehtiyac yoxdur. Amma humanist düşüncə ilə insanları yetişdirmək, xüsusilə şagirdləri yetişdirmək, gəncləri yetişmək üçün bizim kifayət qədər bəlli materiallarımız var. Dünyada nə qədər varlıq var? Mən hətta şüurlu varlıqları çıxırım. Cansız varlıq var. Bax, adi bir tribuna dayanıb. Bu da varlığını təsdiq edir. İnsan varlığını üç cür təsdiq edə bilər. Fiziki cəhətdən, mənəvi cəhətdən, bir də fiziki və mənəvi cəhət arasında qalan nəfsi cəhətdən. O nəfs bəzən fiziki cəhətə xidmət edir, o nəfs bəzən mənəvi cəhətin təsiri altında olur. O yerdə ki, mənəviyyat nəfsə üstün gəlir, artıq onda insan mənəvi cəhətdən kamilləşir. O yerdə ki, nəfs fiziki mövcudluğa qoşulur, mənəvi dəyərlərə üstün gəlirsə, artıq o yerdə taxtaş sahibi olmaq, artıq o yerdə humanizmdən kənarlaşmaq, insani münasibətlərdən kənarlaşmaq hissləri baş qaldırır və bu, bütövlükdə insanı, insanlığı, bütövlükdə bəşəriyyəti faciəyə aparır. Ona görə, adi bir detal, bədi əsər parçası. Bir ulaq bir yolu keçir, onun ayağının nalındakı iz yerə düşür. Yerə düşür, o yerdə də çirkin su damlaları yığılır, bir dənə də saman çöpü düşür. Bir milçək dünyanı gəzir. Biz fikirləşdik ki, heç görəsən bu milçəkdə eqoizm olar ya yox. Allah təala nəyi yaradıbsa, onun varlıq məni var və eqoizmi var. Milçək baxır, görür ki, dənizdə bir gəmi üzür, bu gəminin kapitanı var və yüzlərlə insan bunun sərnişinidir. Paxıllıq edir və biraz da heyrətlənir ki, necə ola bilər ki, yüzlərlə sərnişin olan bir gəmini bir kapitan idarə edir. Və gəlir mənim o dediyim, o nal izi düşən yerdə saman çöpü ki, onun içərisinə düşüb, o su çirkabının içərisinə. Orada o samanın üzərinə çıxır, başlayır o saman çöpünü ora-bura çevirməyə. Çevirir və özündən ləzzət alır. Deyir ki, elə mən də kapitanam, bu saman çöpünü idarə edirəm, əgər kapitan gəmini idarə edirsə. Və bu nal izi də elə bir dənizdir. Burada sərnişini var, mən hər şeyə layiqəm, bu kapitan kim idi ki? Yəni, sözümün canı nədir? Adi bir bədii material, hətta cansız varlığın, egosunun olduğunu qoyur. Amma biz bunları ayırt etmək işində, ədəbi materiallar nə qədər bizə qaynaq olsa da, bu istiqamətdə işlərimiz qüsurludur. Nəfs Allah təalanın yaratdığı, alovdan yaratdığı bir varlıqdır. Mənəviyyət isə Allah təalanın öz nurundan yaratdığı bir varlıqdır. Allah təala mənəviyyatı öz yanına çağırır və ona sual verir ki, gəl bura, gəlir. Sonra deyir, get buradan, gedir. Sözümün canı var. Mənəviyyatda insan gəlməyi, getməyi, danışmağı, ünsiyyət qurmağı bacarır. Bunun hamısı təhsildən keçir. Və Allah təala ona sual verir. Sən kimsən? Mən kiməm? Deyirsən, mənim yaradanımsan, Rəbbimsən. Mən sənin aciz qulunum. Amma nəfsi çağırır. Nəfsdə artıq orada kamillik yoxdur. Orada humanist mədəniyyət yoxdur. Orada özünə müştəbihlik var. Onu çağırır, gəl, gəlmir. Sual verir, sən kimsən, mən kiməm? Deyir ki, sən mənim. Yaradana deyir. Onda bunu cəza kimi Allah təala yaratdığı odun içinə, alovun içinə atır. Odun alovun içindən çıxandan sonra yenə sual verir. Sən kimsən, mən kiməm? Yenə cavab verir. Sən, mən mənəm. Görür ki, Allah təala bu yenə düzəlmədi. Onda buna növbəti cəza verir, bunu aç saxlayır, aç saxlayır və yanına çağırır. Sən kimsən, mən kiməm, deyir, sən Rəbbimsən yaradan, mən sənin aciz qulumam. Bax, həyat, yəni kiminsə humanist mədəniyyətə yiyələnməyi, kiminsə humanist mədəniyyətə yiyələnməməyi, dəyərləri qoruyub saxlamaq böyük bir məktəbdən keçib gəlir. Bu məktəbi biz nə qədər düz qursaq, təhsili nə qədər düz qursaq, dərsliyi nə qədər düz qursaq, oxudan danışırıq. Düzgün oxuya insanları, şagirdləri nə qədər düzgün yönəlsək, işimiz bura o qədər effektli ola bilər. Dünyada elə bir insan yoxdur ki, onun qəlbində humanistist olmasın. Mərhəmət fəlsəfəsindən bağlı bir məsələni deyəcəm, bir bədii detalı. Ədəbiyyatda bir mərhəmət fəlsəfəsi var. Bunun ən bariz nümunəsi Victor Hugo'nun Səfirlər əsərini nümunə gətirir. Bugün dünyanın,
dünya təsir sisteminin, mərhəmət fəlsəfəsində çox böyük ehtiyacı var. Mən üzr istəyirəm, biz bəzən təhlil edəndə elə təhlil edirik ki, güya biz Azərbaycan təhsildə dünyanın müxtəlif dövlətlərindən çox da geri qalmışıq, nə bilim, dünyada filan. Ümumiyyətlə, təhsil məsələsi. Təhsildə mərhəmət hissinin avlovlanmasına ehtiyac dünyanın hər yerində var. Dünyanın yerə yerləri var ki, orada heç məktəb yerindədir. Bizim məktəbimiz var, təhsilimiz var, orta məktəbimiz, amma biz daha irəliyə getmək istəyirik. Mərhəmət fəlsəfəsində Viktor Hugo'nun səfirlərində Jean Valjean katorqadan qayıdıb gəlir. Episkopun yanına gəlir, Mirelin yanına gəlir. Mirelin özü çox daxilən zəngin bir adam olur. O qazandığı bütün sərvəti elə hesab edir onun deyil. Əgər o sərvət hesabına evinə bir bıçaq, çəngəl, qaşıq alıbsa da, deyir bu da mənim deyil. Mənə lazım olan odur ki, mən özümü və ailəmi xərcləyəcəyi səviyyədə lazım olan vəsaiti istifadə edirəm. Hansı vəsait artıq qalırsa, o artıq mənim deyil. Dərin mənadır. Bu, kiməsə qismət olacaq. Günlərin bir günündə katorqadan qayıdan Jean Valjean oğurluq edir bunun evində. Mirelin bunun evində buna sığınacaq verir, buna çörək verir. Amma xisləti oğurluq üzərində qurulan, uzun müddət katorqada yaşayan adam xislətini dəyişə bilmir. Gəlir bunun evində bıçaq və çəngəli oğuruyur. Polis bunu tutur. Polis tutanda gətirir Mirelin yanına. Mirel heç polis ağızlaşmamış qayıdıb deyir ki, sən bıçaq çəngəli götürmüşsən, bu qaşığı niyə götürməmişsən? Polis baxır onun üzünə, bu nə demək istəyir? Deyir, axı bu qaşıq da bunundur, bu mənim evimdə yaşayır. Təkcə çəngəl, bıçaq yox, qaşıq da bunundur. Beləliklə, uzun müddət katorqada yatan, oğurluq eləyən və xislətini hələ dəyişməyi bacarmayan insanı Mirelin bu hərəkəti dəyişir. Birdən-birə Jean Valjean ayılır və o artıq oğurluğun nə olduğunu başa düşür. Baxmayaraq ki, onun qəlbi dəmir qədər bərkimişdir, beton qədər bərkimişdir. Onda insanı hiss yox idi, onda humanist hisslər yox idi, onda mədəni hisslər yox idi. Amma Mirelin ona elədiyi jest onda humanist hissləri oyada bilir. Biz bəzən humanist hissləri oyatmaq üçün insanlar, konkret təhsildən danışırıqsa, şagirdlərlə, ali təhsildən danışırıqsa, tələbələrimizlə bu hissləri oyatmağın metodikasını tapmalıyıq, bu hisslər necə oyanmalıdır. Ümumiyyətlə, ədəbiyyat varisliyi üzərində qurulur. Mən konkret Azərbaycan ədəbiyyatının tarixindən üzü bu yana müqayisə edəsəm, görərəm ki, siz də ədəbiyyatçılarla görər, geniş oxucu kütləsi də görər ki, mədəni tərbiyyə məsələsi, humanist tərbiyyə məsələsi ədəbiyyatın qarşıya qoyduğu ən ideal vəzifələrdən biri olur. Nəfsinə qul olsan, nə deyim sənə? Adına güvənmə, güvənmədənə, adın insan olar, özün böcəksən, boyundan 100 dəfə kiçiləcəksən, dibi görünməyən qayadır tama, Adəmdən Hatəmə dəyirman təkin, nə töksən, əridir, büyüdür tama. Təkcə Bəxtiyar Vahabzadənin tamah və ləyaqət şeirindən bu parçanı götürüb, dərsliklərə salıb, Adəmdən Həvvana, Həvvadan indiyə qədər ki, nəfs, mədəniyyət, tərbiyə, humanist dünya görüş məsələlərini necə açmaq olar, çox gözəl açmaq olar, çox düşündürücü açmaq olar. Kristofor Kolumbun bir yaxşı misalı var, söz-sözü çəkir, mən bunu deməliyəm. Bu, Amerikanı kəşf elədi. Amma görəsən, dünyada intellektualları hamı qəbul edirmi? Çox biz intellektualdan danışırıq, yaradıcı düşüncədən danışırıq, yaddaş düşüncəsindən idraş düşüncəsinə keçməkdən danışırıq. Görəsən, idraş düşüncəsini hamı qəbul edirmi? Görəsən, intellektualları hamı qəbul edirmi? Görəsən, elitanı hamı qəbul edirmi? Kristofor Kolumb Amerikanı kəşf elədi, ömrünün sonuna yaxın İspaniyaya gəldi. İspaniyada yaşamalı oldu, İspaniya əhli onun hüzuruna çıxdı həmişə, alqışlar söylədi və belə hesab elədi ki, Kristofor Kolumb çox böyük adamdır. Amma əsli nəcabətli insanlar, zədakənlər həmişə ona dodaq büzdülər. Günlərin bir günündə Kardinal Mendoza kilsə sarayında bir qonaqlıq verdi Kristofor Kolumbun şərəfinə. Bu qonaqlığa əsli nəcabətli insanları yığdı. Əsli nəcabətli insanlar başladılar dodaq büzməyə ki, bu Kristofor Kolumbun şərəfinə Kardinal Mendoza nə qədər təriflər deyir, nə ehtiyac var, Amerikanı kəşf edir, Amerikanı bizə kəşf edir. Bu zaman bunu görən Kristofor Kolumb xidmətçinin yanına çağırır. Deyir, mənə bir balaca yumurta gətir. Yumurtanı gətir. Deyir, sizin içərinizdə elə adam var ki, bu yumurtanı dik saxlasın burada.
çıxır hamısı yumurtanı, ne istəyir, diştahlıya bilmirlər. Bu zaman Kristofor qonum götürür, deyir, içərinizdə yumurtanı diştahlayan olmaz ki, yox. Götürür yumurtanın o yumru dairəlik hissəsini bir balaca yerə vurur və diş dayanır. Diş dayanır, hamı qayır ki, buna nə var, onu biz deyəliyərdik, sındırıb eləyərdik. Deyir, bunu ilk siz eləyə bilmədiniz ki, ilk mən eləyərdim. Amerikanı da ilk mən kəşf elədim. Yumurtanı ilk mən dayandırdım. İlk işi görən, əsib iş görəndir. Mən ilə gəlir ki, bax bu işlərin görülməyində, humanist pedagogika mədəniyyətinin formalaşmağında, məktəb var, Amanaşvili məktəbi var. Bu məktəbin özü ilə belə yaranmayıb, qidalanıb. Amma bu məktəbi də biz inkişaf elətdirməliyik və yaradıcı düşüncəyə gəlməliyik. Yaradıcı düşüncəyə gəlməliyik. Ədəbiyyat insanları birləşdirir. Ədəbiyyat qədər dünya insanlarını birləşdirən ikinci vasitə yoxdur. Ədəbiyyat nəyin vasitəsindən birləşdirir? Humanist tərbiyə mədəniyyətini aşılamaq vasitəsindən. Dünya, bugünkü dünya, nə dilə görə birləşir? Mən xahiş edirəm, fikrim düz ifadə olunsun, çatdırılsın, nə mənada dilə görə? Bəli, dünyanın beynəlxalq dilləri var, ingilis dili super dildir. Amma dünyanı ingilis dili tam birləşdirə bilməz. Dünya dinə görə də birləşmir. Dünyanı dinlərlə birləşdirmir. Baxın, Ərəb-İslam ölkələrinə baxın. Ərəb-İslam ölkələrində Ərəb dünyası, onun vəziyyəti və s. bu ayrı bir söhbətdir. Baxın, dinə görə birləşmək. Mən açıq deyim, biz bəzən xristiyan dünyasından danışıq, heç xristiyan dünyasının özü də xristiyanlığa görə tam birləşə bilmir. İnsanları dünyanı birləşdirən, bəşəriyyəti birləşdirən könül birliyi olacaq. Könül birliyi. O könül birliyi ki, onun içərisində mərhəmət toxumu var, onun içərisində humanizmi var, onun içərisində insanlıq var, onun içərisində dəyərlərə qiymət var. Qlavallaşmanın da əsas hissəsi bundan ibarətdir və mən burada yenə Cəlaləddin Rumidən bir misalı gətirməli olacaq. Orada onda bir yaxşı bir misal var, deyir ki, şəfqət də mərhəmətdə günəş kimi olur, qüsurları örtməkdə gecə kimi olur, torpaqda təvazu kimi olur. Hər nə olursan ol, ya olduğun kimi görün, ya göründüyün kimi olur. Gəl, gəl, yenə də gəl. Bizim dərgahımız ümitsizlik dərgahı deyil. Tövbəni 100 dəfə pozmuş olsan belə yenə də gəl. Əgər bəqa istəyirsənsə dünyanın, yəni əgər bəqa, əbədi belə həyat istəyirsənsə, sən bu dünyanın çətinliklərindən qorxmamalısan. Əgər liqa istəyirsənsə, üqbanı tərk et. Əgər liqa, dünyanın bu parıltısını, zahiri görkəmi, eşrəsində yaşamaq, dəyərlərə qiymət vermək, bizim dilimiz nə deyirsək, dünya 5 gündür, elə 5-ini də ki, belə prinsipinlə yaşırsan, əgər liqanı istəyirsənsə, onda üqbanı, o biri dünyanı tərk eləməli olacaqsan. Əgər Allahı istəyirsənsə, dünyanı da, üqbanı da, bütün kövr-i məkanı da tərk et və gəl bizə. Gəl bizə hissəsi bizim mənəvi dünyamızdır. O gəl bizə hissəsi bizim humanist ədəbiyyatımızın hissəsidir. Humanist tərbiyə mədəniyyətidir ki, bu, bugün təhsil sisteminə çox vacib olan bir məsələdir. Bugün ədəbiyyatda humanist mədəniyyətin formalaşmasında maneçilik yaradan məsələlərin səbəbləri var. Niyə məsələ biz müstəqili əldə eləyəndən sonra bu qədər aşınmalar getdi? Gəlin açıq deyək. Təhsilin keyfiyyətində qüsurlar yarandı. Tələbə müəllim münasibətində qüsurlar yarandı. Şagird müəllim münasibətində və s. və əlaxır. Sayır saymadığımız bunlar niyə yarandı? Bunlar ona görə yarandı ki, əslində, varislik prinsipi itdi. Ədəbiyyat öz başını itirdi. Tənqidçilər ədəbiyyatın hansı dəyərə xidmət etdiyini mahiyyətini aça bilmədilər. Və nəticədə ədəbiyyat sanki mürgülədi. Mürgüləyəndən sonra yaxşı ki, klassik ədəbiyyat var. Biz artıq təzdən dünya klassiklərinə və Azərbaycan klassiklərinə müraciət eləmək olduq. Dreiser, Hugo, Balzac, London, Cəfər Cabbarlı, Müzəfətəli Axundu, Hüseyin Cavid və s. və ilə. Niyə? Çünki ədəbiyyat yarandığı günlə insan problemindən məşğuldur. O insan problemi ki, o insan humanist dəyərlərin formalaşmağında önəmli rol oynayır. O insan ki, o humanist mədəniyyətin formalaşmağı üçün yaranıb. O insanın çiyinlərində çox müqəddəs yüklər var. İndi bugün bu aşınmaların səbəbləri də odur ki, bəzən negativ hallara meydan yaranır. Məsələn, seriallar yaranır.